Bismillahirrahmanirrahim ve bihi nasta'in ve huve hayrun nasirin ve mu'in. Aziz İslam Peygamberimizin zamanında Müslümanlar cemalullar Peygamberin etrafında Peygamber sallallahu aleyhi ve sellem sahabelerine bir sual dedi. Onlardan bir sual soruştu. Sual bundan ibaret idi ki Peygamber sahabelerinden soruştu ki benim sahabelerim, dostlarım, sizin nəzərinizde imanı saxlayan möhkəmlədən əməllər hansı əməllərdir? Sahabə hərəsi öz növbəsində hərəsi bir cavab verdilər. Biri dedi namaz, biri dedi həz, biri dedi xums, biri dedi zəkat, cihad və s. və ilə axır. Hamısı səhv cavab verdilər. Peyğəmbər axır öz cavab verdi bu sualın cavabını. Buyurdu ki, sizin bu dedikləriniz hamısı öz yerində, hamısı böyük işlərdir, böyük ibadətlərdir və fəzilətli işlərdir. Lakin imanı saxlayan əməl bundan ibarətdir ki, insan Allaha xatir birinə dost olsun və Allaha xatir birinə olsun, düşmən olsun. Yəni təvəllə və təbərrə. Allahın dostuyla dost olmalıq, Allahın düşmən olmalıq. Vaxtlar ki, insanın imanı olar, insanın imanı güclü və qüvvətli olar.